Özünü video blogger kimi təqdim edən Ata Abdullayevin barəsində, həbs qəti imkan tədbirinin seçilməsi barəsində istintaq orqanının təqdimatına baxılıb. Kanal 13 xəbər verir ki, Səbail rayon məhkəməsinin qərarı ilə istintaq orqanının təqdimatı təmin olunub və Ata Abdullayevin barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Ata Abdullayev Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyat zamanı saxlanılıb. O, məmurları şantaj edərək külli miqdarda pul tələb edirmiş. Ata Abdullayev çoxsaylı şikayətlər əsasında iş başında tutulub. İstintaq orqanı tərəfindən Ata Abdullayevin barəsində Cinayət Məcəlləsinin 182-ci hədə-qorxu yolu ilə pul tələb etmə maddəsi ilə ittiham elan olunub.